Və bu cinayət belə deyək də cəzasız qalıb. Ona görə cəzasız qalıb ki, bunlar şikayət eləmiyiblər, ötbastır eləyiblər cinayətin üstünü. Niyə görə bilmirəm, amma üstündən neçə vaxt keçib? 5 aydan sonra belə qərara gəliblər ki, adam cəzalandırılsın, cəzasını alsın və bunu ictimailəşdirmək qərarına gəliblər və qız da çıxış eləmək istəyir. İstəyir ki, onun səsini eşitsinlər. Dünən biz bu haqda danışdıq, bugün özləri qərar veriblər. Qız gəlmək istəyir studiyamıza. Zəhmət olmasa, qızın adı nədir? Yazıq anası ölmüşün. Telnaz. Elnaz, hə, gətirin. Telnaz. Vay, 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 vay. Gəl, gəl, deyirəm, yazıq, yazıq, yazıq. Anası ölmüş, yazıq qadın. İndi üzünü zəhmət olmasa, baxın, görün bu qadının üzü nə haldadır. Güldə cəzalandırsın, kimisə, nətər deyərlər, həyatına bu şəkildə qəsd eləsin. Sən bəyənmirsən, istəmirsən, sən bu gəlini istəmirsən, boşanın da, boşuyun. Nə cinayət olub, səsin də çıxmır. İki gündür biz səndən danışırıq. Dünəndə zəng eləmsən, bilmirəm kim idi. Prodüserlər mənə deyir ki, fikir verin ha. Demək biz bundan danışırıq, bu cinayətdən danışırıq. Yalan deyil, bu vətəndaşlar yalan danışırlarsa, denək ki, yalan danışırlar da. Denək ki, yalan danışırlar. Bax, bunu yalan deyirlər, biz də bilək. Amma sən nə bizim suallarımıza cavab verirsən, bax, səndən həmin verilişdə gördünüz, məsələn, Gəncə şəhər bir nömrəli psixoloji problemləri olan insanların müalicə olduğu məhsənin rəhbəri səndən qabaq qoşul, sən ondan artıq adamsan. Adam bizim sorğularımızı, ondan da əvvəl digər dövlət işçiləri, məmurlar cavablandırırlar sorğuları və bu televiziyadır. Amma sən özünü hamıdan ağıllı hiss edirsən, hamıdan böyük hiss edirsən, hamıdan güclü hiss edirsən, sən desən ki, mən heç kimi saymıram, hələ üstəlik desən ki, yaxşı eləmişəm.